Hörmətli abituriyentlər, bu bölməmizdə biz maraqlı bir hesabat növünə baxacağıq. Deməli, ixtisasın qəbul illəri üzrə keçid ballarının müqayisəsi. Bu nə deməkdir? Deməli, siz istəyirsiniz ki, məsələn, mən bölmə verirəm Azərbaycan, tədris ili Azərbaycan və verirəm burada kompüter elmləri, məsələn deyirəm. Amma siz bu ixtisasın bir neçə universitetdə müqayisəsini aparmaq istəyirsiniz. İndiyə qədər apardığımız müqayisələr daha çox ixtisas və konkret universitetinə gedir söhbət. İndi ixtisas, amma bir neçə universitet görmək istəyirsiniz. Məsələn, sistem aşağı çıxardır ki, kompüter elmləri harada var. Neft sənayesi üzerine klik edirsiniz. Özü belə bir mənzərə mənə gəlir. Bunun sağına klik edirsiniz. Və yenə siyahı artır. Deyirsiniz ki, aha, bu dəfə iqtisad universitetdir. Sonra yenə sağına klik edirsiniz. Deyirsiniz ki, aha, bu dəfə mən başlıyor seçirəm. Üç dənə universitet düzdür. Deyirsiniz, əyani. Və tutaq deyirsiniz ki, dövlət sifarişdir. Və deyirsiniz, axtar. Baxın, necə maraqlı bir statistika alınır. Aşağıda görürsünüz, deməli bizim universitetlərin adlarıdır. Neft Sənaye Üniversitesi, İqtisad Üniversitesi, Bakıçılar Üniversitesi. Düzdür mü? Və hər bir universitet üzrə siz burada tendensiyanı görürsünüz. Deməli, Neft Sənayedə 2021-də keçid balı 504 olub. Amma İqtisadda 470, Bakı Dövlətdə 427. Eyni qaydada 2023-də 534 Neft Sənayedə 552 İqtisad Üniversitesi'nde ve başta ötesi daha aşağı olup 490. Biraz da geri geçse 2023 yılda Neft Sənaye Üniversitesi'nde 392 olubdu. Kesit balı. Görürsünüz, ben üzerine geldim. Burada məlumatlar çıxır mende. Ama İqtisadda artık 525 olub bal. Başta ötesi daha aşağı düşüktü. 340 bal. Yani siz heç bu sistemin köməklə deyil. Yani biz əsas bölməmiz var da bizim kodlaşdırma. Hətta özünüz belə təxminən bu sizə informasiya verir ki, hansı ixtisas, tendensiya, hansı müştəri bizə davam edibdir. Yəni siz burada bir şey gedirin, tutaq deyirsiniz ki, aha, mən bu üç dənə seçdim, mən başqa bir, indi istəyirəm bunların hansısa bir ləğv eləyib, başqa bir müqayisə aparmaq istəyirəm. O zaman hansını ləğv eləmək istəyirsinizsə, onun həmin universitetin qarşısındakı X düyməsi var, ona klik edirsiniz, o siyahıdan ləğv olunur. Klik edirik, aha, ləğv oldu. Bir daha klik edirik, aha, ləğv oldu. Məsələn, tutaq ki, indi bu dəfə Bakı Mühəndisliyi seçirəm. Düzdür? Yəni, istəyirəm Bakı Dövlət Universitetindən, Bakı Mühəndisliyi Universitetindən müqayisə eləyəm. Axtar deyirəm, aha. Burada mənzərə daha çox oxşar əslində. Baxın, eyni qayda bu Bakı Dövlət Universitetində, bayaqki mənzərə bunu bildik. İndi Bakı Mühəndisliyi baxırıq. 21-də 425, 2022-də 517 və 2023-də 298. Yəni 2023-də çox maraqlıdır ki, Bakı Dövlət Universiteti və Bakı Mühəndisliyində bu ixtisasa ballar, keçid ballar aşağı düşüb, amma İqtisad Universitetində biraz evvel gördüyümüz kimi qalxmışdır. Buraya qədər bu hesabatla bağlı. Növbəti video təlimatlarda bizi izləyin. Hamınıza uğurlar.